Ata yurdumuzu Laçını almağa gedirik. Anama deyin nigaran qalmasın. Əksinə, şəhid olsam qürur duysun. Nə bada ağlayasınız. Bu sözləri şəhid Tural Rəhimov atası Qaray Rəhimovla telefonda danışarkən deyib. Səhər-səhər saat 10-a qalmışdı. Zəng etdi. Dedi: "Ata, narahat olmayın. Narahat olmağa bir əsas yoxdur. Biz irəliyə doğru gedirik. Mən şəhid ola bilərəm. Amma mənim üçün heç vaxt heyfsilənməyin. Allah rəhmət eləsin."